Prezident İlham Əliyev və Birinci Xanım Mehriban Əliyeva Fəxri Xiyabana gələrək Milli Lider Heydər Əliyevin məzarını ziyaret ediblər. Dövlət başçısı Ulu Öndərin məzarı önünə əklil qoyub. Azərbaycanın dövlət himni səsləndirilib. Prezident İlham Əliyev və Birinci Xanım Mehriban Əliyeva görkəmli oftalmoloq alim akademik Zərifə Əliyevanın da məzarı üzərinə gül dəstələri qoyublar. Tanınmış dövlət xadimi Əziz Əliyevin və Profesor Tamirlan Əliyevin də xatirələri yad edilib, məzarları üzərinə gül dəstələri düzülüb.